Buğra Hanım, önce zamanınızı bize ayırıp bizimle görüştüğünüz için minnettarlığımı bildiririm. Sizin kimi büyük bir sənətkarla ünsiyyətdə olmaq, büyük bir sənətkarla həm söhbət olmaq belki de çoxlarına nəsib olmayan bir saadet ama kismet bugün imiş sizinle görüşebildik. İlk önce özünüzü necə hiss edirsiniz? Çok sağ olun. Ben size çok sağ ol demek istedim ki, beni kavuşturursunuz. Bu insanlara ki biz tez-tez görebilmirik. Belki de hiç vaxt görmeyeceğim. Ancak sizinle ünsiyet, sizin vasitenizle ünsiyet düşünürüm ki insana zenginlik getirir. Yani artık her evde bir tanış, her evde bir güvenç yeri, her evde bir desteğim var. Ne güzel. Flora Hanım, ilk sualımı belin unvanlamak istedim. Azerbaycan estrada sənətinde en değerli titanlardan biri, belki de birincisi sizsiniz. Çok maraqlıdır ki, böyük bir sənətkar olmaq, böyük bir sənət karifeye olmak, eyni zamanda bu kadar samimi ve mehriban olmak. Sizi illerdir ki değiştirmeyen bu hususiyetiniz bütün Azerbaycan'a çok büyük mühabbetle sevdirir. Bunu necə bacarırsınız? Bu daxildən mi gelir, yoksa artık bu sizin kanınıza hopup? Təbiyyətdir. O özü özünə yaranan bir xüsusiyyətdir. Bilirsiniz, saxtalıq həmişə, səmimi olmamaq həmişə bir üzə verir, geç tez. Mən bu haqda hiç düşünməmişim, səmimi görsənməyi düşünməmişim. Evimizdə abu hava ilə olub. Mən həmişə deyirəm ki, ailə münasibətlərimiz həyəcan üstündə qurulub. Ana sənə qurbana qurulub. Mən qızıma mahnı oxuyanda uf, ağrıttı dizini, belə bir sözlərlə oxşuyordum onu. Ve həm ənənə hopur insanın xəsiyyətinə, o hopur. Həm də mənə soyuq olur, evdə soyuqluq olanda. Mən anlamıram, mən başa düşmürəm, ana bala ilə necə çox sən belə sərt danışanda ya da ofisioz danışanda o ananın o sözü tapa bilmirəm. Səmimiyyətinə inanıram, təbii ki inanıram. Ancaq nəsə isitməlidir evladı. Qurban olum isitməlidir. Ancaq çörək yemsən, hə, otur bunu ye. Hardasa mexaniki bir münasibət olur. O münasibət ana ilə evladı, valideynlərlə evladı ya qohumları heç vaxt yaxınlaşdıra bilmir. Sıcaqlıq olmalıdır, istilik olmalıdır. Soyuq ocaq, közərmiş ocaq insanı isidə bilərmi? Və evlada gəl otur ye, sənə soyuq olar, adi bir söz kimi. Mən üşüyürəm o sözlərdən. Ancaq, ha qızım, mama sənə qurban, gəl bir tikə çörək ye, mən narahat oluram. Necə deyim, insanlıq olmalıdır münasibətlərdə. Düşünmürəm ki, mən fövqəladə bir insanım. Düşünmürəm. Ancaq mən yadıma düşmürdü ayrı cürə olam. Çalışmırdım da. Nəyəm, oyam, kiməm, oyam. Bəzi hallarda düşünürəm ki, deyirlər ki, necə olursan, necə varsan, elə də ol. Bəzi hallarda mən bununla razı deyiləm. Ancaq insanı münasibətlərdə düşünürəm ki, insanı sevgi lazımdır, sevgi. Flora Hanım illərlə çox gözəl evlatlar böyütdü, dünyaya gətirdi. Amma həyatın qanunudur ki, qız evladı günün birində pərvazlanıb uçur. Ayrı qalmaq,
Af, siz deyirsiniz kız evladı. Oğlum da yanımdadır. Nəvələrim də yanımdadır. Bütün ili həsrət çəkirəm. Ayları sayıram. Sonra keçirəm günlərə. Sonra keçirəm saniyələrə. Və çox xifət eləyirəm. Çox. Ancaq hər bir ana kimi uzaqda olub evlatları xoşbəxt görmək, yaxında olub onlardan nigaran yaşamaq. Mən seçirəm uzaqda olub evlatlarımı xoşbəxt görməkdir. Onlar xoşbəxtlər, doğrudan da xoşbəxtlər. Mən xoşbəxtəm bir ana kimi. Zəhmətim hədər getmədi, əziyyətim hədər getmədi. Yuxusuz gecələr, mənim evladım, qızım tez-tez xəstələnirdi uşaqlıqda. Hərdən hönkür-hönkür uluyurdum, ağlamırdım. Qorxurdum, sabahımdan qorxurdum. Qorxurdum gözümü açaram, qızımı nəfəs alan görmərəm. Qorxurdum, qızım gedər, üstə qayıtmaz. Hər şeydən panik qorxurdum. Oğlum gedirdi bir yerə, nə qədər axı, cəvan oğlanlar, ay mama, qurban olum. Axı, mən özümü pis edirəm, dəqiqə başı soruşursan, egoistlikdən yox. Mən həmişə evdə bir kredam var. Soruşmuram kimdənsə, soruşuram hardasın. Hardasın soruşanda, hardasını biləndə, kimdən səni soruşmaq məxvi də olsa anaya asandır. Mənim həyatımda, ailəmdə öz qanunlarım var idi oğlum. Və o qanunlarla yaşayıram. Narahat yaşayıram. Ancaq məmnun yaşayıram. Özüm-özümlə savaşda deyiləm. Özüm-özümlə dil tapmışam. Ən önəmlisi mənim üçün o layaqətimi itirməyim, şərəfimi qoruyum. Kim oluramsa olum. Və heç vaxt özümü heç kimdən üstün hiss eləməyim. Mən ölərəm, mən düşünsəm ki, əgər yanımdan keçən bir insan, nimdaş bir paltarda insana yuxarıdan baxan olsa, yəni mən səndən üstünəm, onda heç yaşamayım. Çünki hər sənət adamına o bəlkə də heç kimə lazım olmayan insanın məhəbbəti qalxıdır. Sən ona hamıdan çox lazımsan, mahnılarında. Bir sözlə ovudursan onu, bir sözlə ona, yəni bu da məni saydı, bu saydı məni, bu məni insan dedi, bu mənim haqqımda düşündü. Bu mənə üzümə güldü, bu irgənmədi mənlə, üz döndərmədi mənlə. İndi həyat çox qəddardır. Görün, insanlar hansı münasibətə möhtacdırlar. Bəlkə nə vaxtsa da, nə deyim, həyatımda acı ağrılar çox çəkmişəm uşaqlıqdan, körpəlikdən. Bilmirəm nədir məni belə yaşadan, ancaq məmnunam. Söz olmadı, bilmedim.
Mən həmişə deyirəm ki, mən qorxa-qorxa qorxudan çıxdım. Hər şeydən qorxa-qorxa. Bir gün ayıldım ki, sən demə, artıq heç nədən qorxmuram. O da qəribədir. Mənim üçün bugün fatal bir şey yoxdur. Mənim üçün olumla ölüm arasında fərq yoxdur. Mən demişəm də deyirəm, həmişə bugünkü günümə, ümumiyyətlə həyatıma artıq yuxarıda hardasa, ya cənnətdə, ya cəhəmdə məskunlanmış bir insan kimi baxıram. Yəni, bugünkü günümü keçmişim kimi baxıram. Ona görə heç nə ağrıtmır məni. Bütün ağrıları o zaman öz gücünüzlə dəf eləmişsiniz. Bax, bu çətinliklər sizə həyatda nəyi öyrətdi? Onsuz da qismətim məni gəlir tapır. Mən müstəqil Azərbaycanın ilk xalq artistiyim. Mən Azərbaycanın ilk sürücüsüyəm.
yeganə müğənniyəm ki, bəlkə də biraz reklam kimi çıxır, ancaq bu həqiqət dillərlə, on illərlə deyilən sözləri, mənim haqqımda deyilən sözləri mən təkrar eləməyə özümə icazə verirəm. Dörd oktavalı səs və batmayan səs. Külliyyətim var. Kəsirlər, doğruyurlar, itirirlər. Yandırırlar. Ancaq nəsə qalır. O nəsə mənim haqqımda, mənim səsim haqqında çox şeylər deyə bilər. Yeganə bir müğənniyəm ki, filmlərin 99%-ını oxumuşum. Multfilmlər oxumuşum. Radioda tamaşalar səsləndirmişəm. Hər ilk çıxışlar məndən başlayırdı. Bəlkə bu da onları qıcıqlandıram. Mənim, bilirsiniz, mən ödüllərlə öyünmədim. Mən qismətimlə öyündüm. Yaradan mənə çox istirablar göndərdi. Ancaq sındırmadı. Diz üstə çöktürmədi. Və demirəm, süründürmədi. Burada hansısa bir zərbə, oradan da çıxış yolu. İnanırsınızmı? Elə anlarım olub ki, bir saniyə mənim oğlum ölümümü bəli, o bir saniyəni Allah mənə bəxş edirdi. Əyilmirdim. Yorulurdum, deyirəm, yorulurdum. Hərdən axşamlar düşünürüm, yox, sabahım ayrı cürə başlayacağım. Hamı necə məndə elə, nə olub ki? Hamı mədhə oxuyur məndə, deyərəm. Hamı özünə nəyisə eləməyi ar bilmir. Mən də eləyərəm. Adi bir şey. Hamı dodaq boyuyur, mən də eləyim. O axşamlar olurdu. Səhər hər şey yadımdan çıxırdı. Səhər elə bil o axşamki olan tozumu belə üstümdən çırpırdım və divara gedirdim. Qurban olum Tanrıya. Həmişə yanımda olub. Düzdür, bu qisməti mən yaşamamalıydım. Bəlkə də həmişə Sovetlər dövründə deyirdim ki, ayanım, ayanım, qurban olum sənə. Sən məni hələ bu ölkədə dünyaya gətirdin. Yox, azmış ki, sən bu respublikada dünyaya gətirdin. Hələ bu ölkəni də mənim boynuma qoydun, yəni SSR-i. İndi də mənim durumum siz deyən ürək açan deyil. Yenə də düşmanlar şığıyıb üstümə. Aparıram mübarizə. Siz hər zaman haqlı və qalib gələcəyiniz əmin olun. Əgər bu qədər mərhələləri keçmişsinizsə, bundan sonra artıq... Sizə bir şey danışım. Tanrı yanımdadır ona görə. Mən doğulanda, təbii ki, hər kişi kimi mənim atamda İlkin oğul istəyirdi. Mən doğulanda atam dostu ilə gələr. Mən Bakıda Krupski adına xəstəxanada doğulmuşam. Gələr, soruşar ki, bir oradan da ruslar işləyirdilər. Bir ora baxın, görün, Kərimov Ələhbərin kimi olub? Getdilər, baxdılar, gəldi ki, Kərimov, o vas döç qırıcılaz. Yəni sizin qızınız olub. Ata deyir ki, o qədər özümü itirdim ki, dostumdan soruşuram ki, Anüsrət, Doçka qızdı ya oğlan? Anüsrət də deyir ki, hay valla, heç, günün qaradı. Qızdı. Ata deyir, gəldim evə çox fikirli. Gəldim, uzandım civanda. Hal aparar bunu. Qara basar bunu. Deyir, gördüm ki, divanın arxasından
Bir çadırada koca arvat kondu sineme. Dedi ki senin kızın olup sen şeyh delirsen. Nese belə deyirindi yapışmışam qollarından, boğazımdan qoparmaq istəyirəm ki, qələt eləmişəm, Allah bağışla, qələt eləmişəm. Bax, o vaxtdan görünür Tanrı yanımdadır. Bax, deyirəm Tanrı yanımdadır, indi deyərəm sizə, bəlkə ona görə ki, ana tərəfim ağırsaydı, ata tərəfim ölüyə, mən ölüyə nəslindənəm. Və mənim nənəmin Zöhrə xanım, Zöhrə Nisə xanımın uyuyan yerində qəbir üstündə onda ata bilməyib mərmərlə örtmüşdü. O mərməri ağac dəlib böyüyüb. İndiyə qədər qəbrinin ortasından, o mərmərin içindən ağac. Onun üstündə də niyyətlər gəlirlər, bağlayırlar. Bir dəfə mən nəyəsə qurban verirlər. Mən də dedim ki, Zöhrə Nisə nəniyə qurban verim də. Dedim ki, ay nənə, sənə qurban olum, nə olar? Mən də gəlim sənin qəbrində qoyun kəsim, filan şeyi rüşvət verirdim. Axır ki, nəniyə? Buradan rüşvəti verdim, oradan yadımdan çıxdı. İstədiyim oldu, Tanrı verdi. Ancaq qoyunu kəsmək yadımdan çıxdı, özəki qəbəliyə getməli idi. Birdən ayıldım. Ayata qurbanım olum, indinən, yox, mən Şıx babıya, mən Şıx baba nəslindən, Şıx babıya qurban verirdim. Birdən yadıma düşdü, məni bir vəlvələ tutdu, bir vicvicə tutdu ki, ata qurban olum, yadımdan çıxmış, bir ildir bu boynumdadır. İndi Şıx baba hirslənəcək mənə də, indi Şıx baba mənə qarqış edəcək. Ata gördüm ki, belə dadaq altı güldü, dedi, yox, yox, ürəyə gəlməz nəvəssi. Həyatda ən böyük təəssüfünüz nə olub, Orxan? Təəssüfüm çox olub. Mən bilirsiniz, niyə çox da təəssüflənmirəm? Çünki dəyişdirə bilmədiyim bir şeyə təəssüf eləmək, təzədən o ağrını yaşamaq deməkdir. Təəssüflənmirdim. Ancaq düşünürdüm, necə vəziyyəti düzəldə bilim? Necə? Niyə bunu elədim? Yox. Artıq eləmişəm, acısını da çəkirəm. Heç nə deyəcəm, mən real bir insanım, realistim. Ancaq necə bu vəziyyətdən çıxım? Ancaq bunu düşünmüşəm. Keçib gəlim, bir dəfəlim, köçüb gəlim, darıxmışam sənin üçün. Bir dəfəlik, köçüb gəlim, darıxmışam sənin üçün. Sənsiz yaman kövrəlmişəm, həsrət nədir, mən bilmişəm. Bir də gördüm, mən gəlmişəm, darıxmışam sənin üçün. Bir də gördüm, mən gəlmişəm, darıxmışam sənin üçün. Aydınlanır, gül ötüşür, sənsiz könül o da düşür. Sənli günlər yada düşür, darıxmışam sənin üçün. Gəl səhərim, gəl gündüzüm, qayıt yenə canım gözüm. Sənin üçün
Sen gedeli gülmez oldun, sevinçledi bilmez oldun. Niye bela gelmez oldun, darıkmışam senin için. Niye bela gelmez oldun, darıkmışam senin için. Yüreğime dert kalanım, gel ömrümü duman alıp. Sensiz gözüm yolda kalıp, darıkmışam senin için. Sensiz gözüm yolda kalıp, darıkmışam senin için. Ay doğdu ile ötüşüm, sensiz könül o da düşür. Senli günler ya da düşür, darıkmışam senin için. Gel seherim, gel gündüz. Darıkmışam senin için. Uşaqlarınızı necə xatırlayırsınız? Çox çətin olub o uşaqlığım. Çox ağır olub. Uşaqlığım müharibə dövründə olub, çörəyə möhtac dövrüm olub. Əynimə paltar giyə bilmirdim. Anam öz paltosun gecələr mən yadımdadır. İşıq yanırdı, bir lampa. Onda axı belə stol üstü lampalar yox idi. Bircə lampa yuxarıda yanırdı. Mən yatırdım. İşıqda yata bilmirdim, dururdum, görürdüm ki, anam paltosunu mənə tikir, özü paltosuz. Sonra çox ağır idi. Mənim yadımdadır, 4 yaşında ayaqlarım tutuldu. Anam onda işə getməyə məcbur oldu. Və uzadırdım pastildə, da mən gəzə bilmirdim. İşdən gəl ha gəl də qaranlıq bürüyürdü də. Gəl ha gəl də oradan aşağıdan paradına qışqırırdı. Floş, mama qurban, gəlirəm, gəlirəm. Biz də 3-cü mərtəbədə olurduq, ancaq 5 mərtəbənin hündürlüyündə olurduq. Ana paradına hələ girməmiş küçədən bizim də pəncərə küçəyə çıxırdı. Floş, gəlirəm, mama qurban, gəlirəm, o gəlirəm de, elə bir dünyanı mənə verirdilər. Gəlirdi, götürürdü məni, rahatlayırdı. Sonra belə sürünə-sürünə bizim stol var idi, 4 gün. Aralarında belə kəsmələr var idi. Uşağım da, nə qanım. O sürünə-sərə gəzə bilmirdim. Gəlirdim, otururdum o kəsmələrin üstündə. Yəmamadan gizlənirəm. Amamada axtarırdı. Boy, mənim qızım hardadır? Ona qurban olum, hardadır? Mənim qara böcəyim hardadır, hardadır? Bir-bir. Ah, deyirəm, xoşbəxtlik. Yar tox, yar ac, ancaq xoşbəxt evladı idim. Hə. Oradan birdən-birə mən qıy çəkirdim, mama oradan çıxardırdı məni, bağrına basırdı. Bir də çox yadımdadır. Çox şeylər yadımdadır, çörəksiz olan vaxtlarım yadımdadır. Bir dəfə çox acıydım.
bir qəribə də xüsusiyyətim vardı. Ac olanda demirdim. Ya hiss edirdim, ya intuitiv, nə, demirdim anama. Bu dəfə o qədər ac idim ki, gözlərim qaralırdı. Dedim, ama yeməyə bir şeyimiz var. Gördüm, duruxdu. Hə, indi mama sənə bir şey hazırlayar. Şkafımız var idi, köhnə şkaflar var idi, antik var. Şkaf yox da bu, bufet kimi. Hə. Açdı, açdı, bir badımcan tapdı. Onda da plitka var idi. Hə. O badımcanı qoydu plitkanın üstünə. Pörtdü. Bircə bak, indiyə qədər yadımdadır. Pörtdü, derim ama nə pişirirsən? Dedi, kızıma kebap pişiririm. Dedim ama pulumuz var. Dedi, kızım, pul bir ananda bir İngilizde. Onda hele bir deyim var idi, pul bir mende bir İngilizde. Pul bir ananda bir İngilizde. Yani ki, çoxlu pulumuz var. O bircə dənə badımcanla mən dolanırdım, yarı ağac, yarı toq. Səhəri nə olacaq bilinmirdi, qənd olmurdu evimizdə, görün. Ancaq elə bilirdim, doğrudan da pulumuz var. Yəni bu sualı vermirdim, ya pulumuz varsa niyə qarnım doymur? Bəlkə bunları yaşamışam deyə dəyişməmişəm. Bağışlayın bu ifadəmə görə, qudurmamışam. Çox çətin olur. Mənim yadımdadır, müharibə dövründə tramvay qutara-qutar idi, tramvaylar gedirdi də. Bir də görürdünüz ki, sirena və işıqlar sönürdü. Mən də oturmuşam mamanın yanında. O saat məni götürürdü, qoyurdu qucağına, mama qurban, mama qurban. Hə, qorxma, o bilirsən, o qorxma, inan, o hər şey yaxşıdır, mama yanındadır. Bax, belə isti münasibətlər, nəvazişlə, məhəbbət içində bürünmüşəm deyə, indi mənə bu əfitsuz ana-bala arasında münasibət olanda çox ağrıdır. Yəni, həyatın çox ağrı vaxtlarında insan bu məhəbbətin qoruyub, kimisə xoşbaxt eləyə bilir, ancaq indi də çətindir, başa düşürəm, indi taleyimiz belədir. Ancaq bu dövrdə evlada ya da evladın anasına, valideynlərə. Xüsusən mən ananın evlada münasibətindən umuram. Niyə? Evladlar egoist olurlar. Bax, anam mən su istəyəndə o saat durub mənə su verirdi. O saat düşünmürdü soyuqdu. Heç ağlına da gəlmirdi ki, indi gecəni dur, su gətir. Evladım məndən su istəyəndə çaparaq dururdum. Anam məndən su istəyəndə, yəni bu insan xüsusiyyətidir. Üşüdüyümü durub su gətirirdim, məhəbbətlə gətirirdim, yarançılıqla gətirirdim. Ancaq üşüdüyümü hiss eləyirdim. Nə anam mənə su gətirəndə üşüdüyünü hiss eləyirdi. Nə mən evladıma gətirəndə, ancaq mən anama gətirəndə üşüyürdüm və hiss eləyirdim. Yəni, bu da həyatın qanunudur. Anama vermədiyim borcu, verə bilmədiyim borcu ya vaxt kəsiyində, ya imkan kəsiyində, ya da ki, Allah eləməsin, Allah eləməsin, naşılığımdan vermədiyi bir evlad borcu, bir də görürsünüz ki, evladına verir. Heç əldən olmayıb ki, bütün bu çaxnaşmalardan yorulasınız və deyəsiniz ki, mən artıq tamam başqa bir yerdə, tamam başqa bir ölkədə həyatımı yaşamaq, ömrümü yaşamaq istəyirəm. Əslində, bu sizin kimi vətən təəssüf çəkən bir insanın dilindən səslənəcək söz deyil. Bunu sizdən heç vaxt gözləmək olmaz. Çünki siz mənafeyinizdən öncə mənəvi varlıqları daha üstün tutursunuz. Ağlıma gəlməyib, yox. Vaxt var idi məni. Mənim bədxəqlarım vətənimə xainlikdə, bilirsiniz, onlara əlverişli idi, elə demək. Məni gözdən salmaq üçün çox maraqlıdır ki, bir dəfə də olsun mən gözdən düşmədim. Millət məndən yüz döndərmədi.
Xalq mənə inandı. Və çox söhbətlər danışıldı. Hamı getdi, mən qaldım. Mən qaldım bu əziyyətlərin, bu keçməkeşlərin içində. Və dəyişilmədi. Hərdən düşünürəm ki, mən həyatımda çox itkilər itirdim. Anamdan tutmuş həyat yoldaşlarıma qədər. Hərdən düşünürdüm ki, ay aman, bir zərbə də alsam, mənim gücüm çatarmı? Qızımın atası dünyasını dəyişməmişdən qabaq, haradasa bir ay çox səksəkəli yaşayırdım. Qorxu içində idim. Evladım yatanda gəlib qulaq asırdım, nəfəs alır ya yox. Yoldaşım yatanda ya qapını açırdım ki, hər şey yaxşıdır mı? İtkidən qorxurdum, panik qorxurdum itkidən. Və onda düşünürdüm ki, ay Allah, əlimdən alsan, mənim qüvvəm çatacaqmı bu prosesləri keçim? Yoldaşımı itirdim, qüvvəm də çatacaq. Ondan sonra çox bəlalar gəldi başıma, çox bəlalar gəldi. Harada mən bu qüvvəni tapdım? Gecələr uyumurdum səhərə qədər. Nə qədər insan fikir eləyər? Nə qədər insan çıxış yolu axtarar və tapırdım? Və heç vaxt Allaha yalvarmamışam, ağlıma gəlməyib. Heç vaxt, deyim ki, hansısa bir faciəmdə, bircə evlatlarım xəstələnəndə, xüsusən qızım, oğlum maşallah canını ətdiydi, yəni ki, qızım, Allah məni peşman eləmə, Allah məni peşman eləmə. Çünki bilirdim ki, ona bir şey olsa, mən yaşamağa heç məna da yoxdur. Kim üçün yaşayım? Kim üçün mən yaxşı olum ki, onu sevindirim. Kimin güzaranın görüm? Yəni, mən ailə maştabında deyirəm ki, mən məmnun olum. Kim mənim nailiyyətlərimə sevinsin? Xalq elədir ki, gördü, yadında qalır. Məndən kənarda hansısa bir pis ifa eşitdi, yadına düşürəm. Ya mənim mahnımı, mənim ovqatımda olan mahnını kiminsə ifasında eşitdi, məmnun olmadı, yada düşürəm. Ancaq ailə elədi ki, hər hansısa bir lap cüzi bir sevinç hissi ki olur, insanın bədəni şişir, dolur, dolur. Mən həmişə deyirəm, mən bilmirəm xoşbəxtlik nədir. Məmnunluğu bilirəm, xoşbəxtliyi yox. Ancaq doğrudan da xoşbəxt olur. Ona görə bilmirəm. Axır ki, bu həyat, bu qismət mənimdir. Bacardığım qədər yaşayıram. Nə deyirlər, pis bacarmıram. Əzəl gündən dünya yalan dünyadır, baha satan, ucuz alan dünyadır, arzularım nakam qalan dünyadır, dağılanı düzmək olmur əzizim. Heç bilməzdim, daşım belə ağırdı, bəxtim belə bir çərədi, fağırdı. Gedəcəyəm, göylər məni çağırdı. Oğul, daha yerdə gəzmək olmur, olmur. Ay, olmur. Fəruq xanım, bugün bu yolu getdiyinizə, sənətkar Flora Kərimova olduğunuza görə təəssüf deyirsiniz.
Ben niye müğənni heç olmayıb, onsuz da gözəl bir həkimsiniz? Təəssüflü eləyirəm. Eləyirəm, ancaq deyəndə deyirlər ki, sənə asandır bu səsin sahibi, bu qabiliyyətin sahibi. Təbii ki, deyə bilər, yox, mən gərək müğənni olmayıydım. Yox, mən gərək... Mən yurist olmaq istəyirdim, çox. Ata qabağımda mənim sərd qoydu. Sən o ancaq ali təhsilin olsa, mən sənə icazə verərəm oxumağa. Baxmayaraq ki, 13 yaşından oxuyurdum. Bizim atayla ailəmiz ayrı idi. Anam sənəti çox sevirdi, Şuşalıdı da. Babamın gözəl səsi var idi, xalamın gözəl səsi var idi. Dayım pəstən gözəl oxu, çox şirin oxuyurdu. Bu, irsi bir, ana tərəfdən irsi bir yəni qabiliyyətdir məndə. Girdim yedə instituta. Onda ağlım kəsmədi yurfaka girəm. Mən çox, çox istəyirdim. Ancaq bir şey var da, mən bu sistemdə işləsəydim, mən çoxdandan türməyə basardılar. Dilim fərahat durmur. Mən haqqın üzünə durmaq istəmirəm nahaq olaraq. Ona görə çoxdandan... Ancaq həkimlik də mən sizə deyim ki... Həkimlik şərəfli peşədir. Ancaq orada da az qaldım türməyə düşəm. Çünki bir gün mən işdən çıxırdım, xəstəxanadan çıxırdım. Mənim baxdım onda gətirdi ki, mənə mahnılarımı sevirdilər deyə. Münasibət mənə çox belə mülayimdi, yaxşı idi. Yəni istəyirdilər mənə. İki qadın yaxınlaşdı ki, Flora xanım, bizi örgədiblər, nə xoş 5-15-dən sonra yana. Bizi örgədiblər ki, gələk yanınıza, mən ginekologam. Sizin cibinizə pul qoyaq və sonra deyək ki, siz bizdən rüşvət aldınız. Biz bunu eləyə bilmirik. Və dedilər ki, bunu hazırlayayım mənim üçün, bilirəm. Bax, ondan sonra oğul gördüm ki, yox, mənim bu səsim məni düz türməyə aparacaq. Və həkimliyi bıraxdım. Çünki bax, indinin bu vaxtında, o vaxt çox maraqlıydılar yox olum, deyil mi? Və kim soruşacaqdı, haqlıyam, haqsızam, yalandı, böhtandı? Üç ayda olsa, iki ayda olsa, iki gündə olsa adım məhbus olacaqdı, düzdür mü? İndi mən nə günə qalardım bu düşmanların əlində? Siz təsəvvür edirsiniz, nələr mənim ünvanıma deyiləcəkdi. İndi alnım açıq, başım yuxarı, cavab verə bilirəm. Onda elə desəydilər ki, hə, tutublar, hə, qalıb, nə üstünə rüşvət üstə, ölümdən betərdi. Ona görə oradan da... Hə, canım qutardı. Ümid varam ki, bununla bitmir də xatirələr. Əgər o qəlbi açıb baxa bilsəydi orada nə qədər gözəl xatirələrin yatdığını, nə qədər gözəl... Ağırlı xatirə. Hamısına şahid olardıq. Ancaq bir şey var oğul. Nə qədər insan ağrı yaşayırsa, bir helədə cavanlığa qayıtmaq istəyir. Yəni, cavanlıqda mən çox ağrı çəkdim. Çox məhrumiyyətlərdən keçdim. Ancaq yenə də o illəri axtarıram. Sonra xoşbəxt vaxtım oldu, zəngin vaxtım oldu. İndi həyatımdan məmnun vaxtımdır bu çarpışmalar, vuruşmalar olmasa. Ancaq o acılığa baxmayaraq gözüm oradadır o illərdə. Üşüyürdüm ondan çox. Belə fiziki üşümək yox, ürəyim üşüyürdü. İsinmirdim. Onda gələcək məni düşündürürdü. İndi isə keçmişim. Çox qəribədir, görürsünüz. Keçmişə boyanıb baxanda, Flora xanım, əslinizin, keçmişinizin gəldiyi o Qarabağı, Şuşanı,
Nece hatırlıyorsunuz? Of of. İsti su. İsa bulağı. Babamın kestiği şakka şakka koyunları. Koyun kesirdi. O bilirdi de koyun sağdı, salamattı. Ciğerin isti isti bize yedirdirdi. Sonra sürüşken taş var idi bizim evimizin kabağında. O dövrlerde türmenin kabağındaydı. Hem yadımda da hayatta oynayanda ya sürüşken taştan ya uşaklar yığılırdı. Sürüşmeye giden de türmeden sesler eşitirdi. Bizi çağırırdılar. Balası nese böyle okşuyordular onda. Sonra bizde ocak var idi. Buhara böyle ocak var idi. Yayda orada ilanlar, yetti kardeşler yaşıyordular. Kışta ocağı yandırırdık diye böyle büyük buhara hoşuma gelirdi. Kışta yandırırdı. Yayda ancak biraz isti olan kimi ocak yanmayanda yetti kardeşler yığılırdılar. Uşaklara değinirdiler. Benim anam danışır ki Seyit babamız bizim de benim ulu babam. Her defa süfreye yığılandı hansısa dua okuyordu. Yılanlar yığılırdılar süfüye ama oturduğu yerde. Sonra onlara biraz çörek mi verirdi, ne mi verirdi? Sonra dağılışırdılar. Bizde yılanı öldürme icazı vermirdiler. Uşaklara da biz öyle yaşlı bilirdik ki onu yakında durmurdu. Bizi korkuzurdular ki, bak bunlar yetti kardeşlere, birinin hatırına değse, yetisi de senden kısas olacak. Sonra büyüdüm, soruştum. Deyirler, hele bir rivayet var, indi bilmirəm. Doğrusu var ya, yok. Ben özüm ilan ilimdənəm. Çok şeyler. Ben davakar deyilirdim, ancak prinsipal idim. Çok prinsipal. Herden uşaqlar benimle hüccətləşirdiler ve xətrimə deyirdiler. Şapıldadılar. Şuşa'da olanlar böyle. Ağlamırdım. Babam da necə oxşuyurdu mənə. Əldə ölən floş, can floş. Yazıq floş, can floş. Gəh burada şinya, gəh burada şinya, gəh. Gəh nəsə. Bax, elə o illər yadıma düşür. Sonra yadımdadır. Birinci dəfə Şuşa'da babam rəhmətə gedəndə mən diz vurmuşam. Onda yığılırdılar otağa kadınlar. Mən Bakıdan gəlmişdim babanı yola salmağa. Ahı deyirdilər, ağlayırdılar və diz vururdular. Da özlərini öldürmürdülər, belə saçım, sinəsin yox. Elə bax, birinci dəfə mən babanın yasında diz vurmuşam, yadımdadır. O ənənələri mən çox çox ciddi baxırdım. Və mənim anam rəhmətə gedəndə oğlumun 11 yaşı var idi. Oturdum yanımda. Kadınlar idi. Mən onu oturdum yanımdakı yadında qalsın və ona dedim, oğul sən də diz vur, nənə gedir, nənəni yola salır. Bax, onda o diz vururdu. Bax, belə şeylərdə mən evlatlarımı öyrədirdim insan olarak. Hərdən mənə deyirdilər ki, sən onları eybəcərləşdirirsən, sən onları həyata öyrətməlisən, sən nə edirsən, sən çox insanlaşdırırsan onları. Mən də cavab verirdim ki, onsuz da həyat çox şeyləri bunlara tərk edəcək. Özləri dəyişəcəklər, qəddarlaşacaqlar, məndən nəsə qalacaq. Bu günlərdən, bu gözyaşlarından, bu mahtəmlərdən, bu itkilərdən nəsə qalacaq? O nəsə qalan insanlıq olacaq, o da mənim qazancım. Mən bəlkə də onlar üçün bunları eləmirəm. Mən özüm üçün eləyirəm. Çünki nə vaxtsa mən ələ baxacam, nə vaxtsa mən o nəvazişə möhtac olacam, nə vaxtsa mən, Allah indi ömür versə, yumaq kimi qoyacaqlar bir küncdə qalacam. Bax, orada yaddan çıxmamaq üçün
anam var. O hissiyatı evlatlarım itirmemek için bugün ben onları evlat olmağa öğretirim. Haradasa özüm için de çalışırım. Söhbetiniz de keçmiş. Ya siz kövreldiniz. Keçmişe bir miskil var Fulara Hanım. Ümumiyyətlə ürəyimdə miskil var oğul. Oğu da bilmədim özümü, oğu da bilmədim. Qaranquş uça bilmirsə əgər onu Allah istəyirsə uçacaqdır anacan bağlanan qapları insan aça bilmirsə əgər yaralanmış və sağalmış o qaranquş açacaqdır anacan yaralanmış və sağalmış o qaranquş açacaqdır anacan mən necə anlayım sən ey dünya ananı baladan Ben nece dallayım sen ey dünya Milyon iller kaba yaralmışsan Değişiptir daha dünya değişiptir daha dövran değişiptir daha insanda olan nurlu bakışlar değişiptir anacan Değişip ince nakışlar değişiptir anlayışlar değişip yağan yağışlar ki yağırdı on il evvel daha yağmır anacan Hanı o vefalı yarlar daha yoktur o qatarlar ne de ardınca bakanlar yani göyler de bilir değişmişik daha göyler de çağırmır anacan Her gece bakıram pencerede seni her tarafta tapıram oğlum seni tabiyette Güneşten ayda Hatta bu dünyada Soruram oğlu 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 Ben nece anlayım Seni ey dünya Ananı baladan Ayırmasan sen Ben nece dan Gücü yok biləyimdə, biləyin gücü ürəyimdə, ürəyin gücüsə beyində, beyinsə hər an yerində düşünübdür. Ax dünyanı görübdür onun gücü ilə gözlərim. Özüm də çox dəyişmişəm, büzüşmüşəm anacan. Şəkilin gözümün önündə sən də çox dəyişmişsən, əslində çox qocalmışsan anacan. Qocalıqda ucalıq var, ucalıqsa bir zirvədir, zirvədə qartal ömrü var, o ömrü az insan yaşar. Əgər onu Allah istəyirsə uçacaqdır anacan Bağlanan qapları insan aça bilmirsə əgər Yaralanmış və sağalmış o qaranquş açacaqdır anacan Yaralanmış və sağalmış o qaranquş açacaqdır anacan İlləri geri qaytara bilsəydiniz? İstəmirəm.
Gözüm keçmiş dedi. Özüm istemirəm o qapını açam. Təzədən bütün bunları yaşamaq istemirəm. Rəsiz qüvvəm çatmaz. Mənə elə gəlir qüvvəm çatmaz. Yəni bu günü yadımda qalsaydı, bu günlər yadımda qalsaydı, keçmişi təzədən yaşamaq mənim çox ağır olardı. Mənim üçün. Çünki hələ o ağır getməmiş. Təzədən o ağırını yaşamaq görür nə günə düşərdi insan. Hamının həyatında faciəli anlar, illər. Mən indi danışıram həyatımı, sizə elə gəlir ki, bundan ağır bir həyat ola bilməz. Hər insanın öz həyatı özünə ağırdır. Ancaq kimlərinsə həyatı daha da ağırdır görünür. Bir şeyə mən özümü heç vaxtı qoymamışam. O səviyyəyə enəm, kiminsə həyatı ilə özümə təskinlik tapam. Mən sevmirəm bu sözü, şükür bugünümə. Mən sevmirəm bu sözü, bax, ona bax və şükür elə. Yox. Məni Tanrı dilənçi yaratmayıb ki, mən deyim şükür bugünümə. Nə yazıb onu yaşayıram. Onu yaşayıramsa, ondan pisin mənə rəva görmürsə, deməli, mən bugünə haqqım var. Niyə şükür deyim? O artıq yazıb. O deyirlərə mən artıq qarantiyadayım. Bundan pis olmayacaq. Yəni, o sınaqdan keçmişəm. İtirdiyimi itirmişəm. Əzablarımı çəkmişəm. Bircə qalıb axır nəfəsim. Onu da düşünürəm ki, sağ əli ilə yazar. Gəlin, heç onu düşünməyək bugün. Olmalı da yox, ol, neynə məli? Oturmuşuq, danışırıq. Saniyələr, saatlar həyatdan gəlir. Bizim ömrümüzə, bizim həyatımıza o vurulan zərbələr. Bunlarla necə mübarizə aparırsınız Flora xanım və bugün necə mübarizə aparırsınız? Elə bugün, bugünün günü də mən mübarizədəyəm. Öncə çox kəskin mübarizədəyəm. Bilirsiniz, mənə elə hərdən gəlir ki, bu şeytanlar, iblislər yığılırlar bir küncə, birdən cumurlar üstümə. Mənə hətta nəfəs almağa imkan vermirlər. Yəni bir fasilə olsun, fasilədən bir müddət sonra hansısa bir zərbə gözlüyüm ya da zərbəyə düşər olum. Yox, o zərbələr dalbadal gəlir. Yoruluram, usanıram. Ancaq mübarizədən bezmirəm. Ayrı, axı mənim çıxış yolum da yoxdur. Mənim üstümdə aləmin şərəfi. Evlatlarımın namusu. Mən cəmiyyətə məxsus bir insanam. Cəmiyyətin hansısa bir mədəniyyətinin daşıcısıyam. Mentalitetinin daşıcısıyam. Və Azərbaycan kadınının haradasa hər birimizdə cəmiyyətə məxsus olan, yəni gözdə olan, sənətdə olan hər birimiz Azərbaycan kadınının obrazıyıq. Mən necə özümü aparsam, necə təqdim eləsəm, necə danışsam, necə düşünsəm, o çərçivədə mənim millətim haqqında düşünürlər, kadınlarım haqqında düşünürlər. İnanırsınız oğul, bir dəfə də olsun yadımdan çıxmayıb ki, mən bu millətə, bu xalqa məxsusam, bu torpağa məxsusam. Hər şeydə özümü kontrol edirəm. Hətta evdə də çalışıram cəmiyyət çərçivəsindən çıxmayam ki, vərdişə dönməyəm. Çünki bax, indi bizə baxırlar. 3 nəfərmi, 5 nəfərmi, 15 nəfərmi? Onun da nəfərləri var, o nəfərlərin də nəfərləri var. Mənim burada Azərbaycan yazılıb.
istirsiniz bunu, istemirsiniz bunu. Azerbaycan yazılı. Ve artık indi sizinle görüşte menden asılıdır. Benim davranışımdan, sözümden, fikrimden, münasibetimden, görüşümden asılıdır. Azerbaycan hakkında ne düşünecekler? Azerbaycan kadını hakkında ne düşünüp onu kim hesap edecekler? Niye indi ben çok buna belki de biraz çok talepkar ve kövrek yanaşıram? Çünkü Azerbaycanımız teklenir. Hoşbəxt ölkə olsaydıq, bəlkə də mən azacıq da olsa, təbii ki, hər şey yerində qalardı bu təbiyyətim deyəncə, azacıq da olsa özümü sərbəst hiss eləyərdim. İndi düşmanlıyıq biz. Mənim ayrı cürə olmağa ixtiyarım yoxdur. Və nə gözəl ki, təbiyyətim düşüncəmlə həm ahəngdir. Ona görə bəlkə də mənə bu olmaq, belə olmaq asandır. Çünki mən özüməm. Biraz bu özümlüyümü mən hamıdan tələb eləmək durumunda oluram. Köntür bir söz eşidəndə, köbut bir münasibət eşidəndə, görəndə, xüsusən o ekranlarda sərgilənəndə, o saat düşünürüm, ayaman bu neyidir? Bəs biz, bəs Azərbaycan. Bəs Qarabağ. Bax, bu bəslər məni rahat qoymur və özümü sərbəst hiss eləməyə qoymur. Flora xanım, bəs bizi bugünə gətirən nə oldu? Talihsizliyimiz bir millət kimi, naxışsızlığımız bir millət kimi. Bu günlər əsrlərlə axı davam edir. Bizim problemimiz bugündə deyil, dünəndə deyil. Bugünkü münasibətlərdə ya 50 ilin bundan qabaq münasibətlərində deyil. Biz qədərimizi yaşayırıq. Biz taliyimizi, yazımızı yaşayırıq. Və hərdən yaradandan soruşuram, niyə? Niyə hər şey verib, heç nə vermirsən? Niyə? Naxış var. Niyə naxışsızıq? Niyə kimlərəsə hər şey rahat əldə olunur? Niyə biz çabalıyırıq, səsimizi eşidən yoxdur? Niyə biz gözü bax deyirsiniz ki, haqsızlıqlarda mən... Niyə gözümüz görə-görə, dünya bilə-bilə haqlı? Niyə bizi inkar eləyirlər? Niyə bizi məhv eləmək istəyirlər? Demokratiya deyə-deyə. O nə demokratiyadır ki, mənim millətim qırılır? O nə demokratiyadır ki, mənim torpağım əlimdən alınır? O nə demokratiyadır ki, mən öz haqqımı bildiyim kimi qoruyub ya da hansısa bir kəskin üsullarla istədiyim bir hədəfə çata bilmirəm? Çox ağır. Bilirsiniz, bir söz var, deyir, ağıllı olub dərd çəkməkdənsə dəli ol dərdini çəksinlər. Ancaq dəli də hərdən ayıq bir vaxtda olur və dəliliyin hiss eləyir. Yaxı, mən dəliyəm. Hətta dəli də bu durumumuzla razılaşmaz. Mən... Ölkəyə iki problemlərimi qoyuram bir qara. Öz problemlərimi də qoyuram bir qara. Mən qarın davası eləmirəm. Mən düşünmürəm ki, sabah bir parça çörək tapacam ya yox. Mənim üçün bir vətəndaş kimi. Mən özümü vəhənni hiss eləmirəm oğul. Elə doğulduğumdan vətəndaş kimi hiss eləmişəm. Çox qəribədir, düzdür mü? Təzə-təzə ayaq açırdım. Anam elə şeylər mənə danışırdı məndən ki, artıq nəsə belə, bilirsiniz, torpağı hiss eləyirdim.
vətən başa düşmürdüm, ancaq hiss eləyirdim. Şuşanın şəkilini mama göstərirdi mənə. Onda rahat idi getmək, orada şəkillər çəkilirdi. İsa bulağında, isti suyunda. Hə? Şəkili elə belə atkritkalar satırdılar. Anam deyirdi ki, basırdım bağrına, deyirdi, mənimdir, mənimdir. Uşaq nə həzz ala bilər təbiətdən? Mən həzz alırdım Şuşadan. Mən bulaqların şırıltısından musiqi eşidirdim. Bu bağlılıq həm dəli eləyir məni. Həm də axır ki, qorxuram dərdimdən, valla doğrudan da dəli olum. Ümumiyyətlə düşünürəm ki, sənət adamları vətənimizin bu durumunda daha ciddi olmalıdırlar. Yer davası eləməlidir, eləməməlidirlər. Yəni bir kürsüdə gücünün özünə yer eləyib, sonra yavaş-yavaş kimisə o kürsüdən qovmaq yox. Düşünməlidirlər. Bu qədər çətinliklər sizin insanlara və həyata qarşı fikrinizi mənfi cəhətdən heç vaxt dəyişdirmədi. Ayrı şey maraqlıdır, düz deyirsiniz. Mən insanlara nifrət eləyə bilmədim. Eləyə bilmədim. Bax, bugün bir düşmanım yaxınlaşdı. Üzü dəyişilən bir düşmandım. Nəsə dedi. Az qalmışdım onu bağışlayam. Təbiəti biruzə verməsəydi. Axırıncı anda elə bir hərəkət elədi ki, dedim, oğul, bax, mən necə bağışlayayım sənə? Nə deyim bağışlayayım? Mən, indi mən sizlə danışıram adətən, indi sizi bağışlasam, artıq bu xəsiyyət keçəcək sizin vərdişinizə. Nəsə sizə tövbə eləməlidir. Görünür, mənim sizə münasibətim, haradasa qəddarlığım bəlkə sizə tövbə elətdirdi. Bu sərhədsizlik insanda yaranır, bağışlayanda. Mən çox ürəyi yumşaq adam idim, çox rəhimli adam idim. Yavaş-yavaş elə qəddar oldum ki. İnandırım sizi. Yəni demirəm ki, bu saat qan içərdim, yox. Mənim yadımdadır, anamın zümrütlə brilliant böyük kolyesi var idi və daşqaşı çox idi onda və qaşı düşmüş belə-belə böyük brilliantlar var idi, ancaq qaşları düşmüşdü, yəni zümrüdü qalmışdı bir qıraqda, qaşları da düşmüşdü. O qaşı ilə, daşı ilə, brasleti ilə, kolyesi ilə. Allah rəhmət eləsin, dünyasını dəyişib, bir qız gəldi bizə, elə süpürrədə apardı. Mənim 18 yaşım var idi. Üstü mən də bilmirdim. Çünki bizim evdə heç vaxt da qıfıl olmur, indi də olmur. Ana əli atanda gördü, yoxdur. Bildik kimdir. Ana onu cəzalandırmaq istəyirdi. İnandırım sizi 40 qradusla, 40 dərəcə qızdırma ilə mən diz üstü anamın qabanda gəzirdim. Ana lazım deyil. Ana eləmə, ana yazıqdır. Bax, indi o hissiyyətimi itirmişəm. Bilmirəm, yaxşıdır mı bu, pisdir mi? İndi mən düşmanıma bağışlamazdım. Bəlkə mənim taliyələrimdə artıq taliyələr var, evlatlarım var, mağrəbəm var. Bəlkə onda cavan idim, kiməsə söykənirdim. Məndən qabaqda böyüklərim var idi, arxam var idi. Mənə
mülayim olmaq asan idi. Mən o sözləri tapa bilmirəm. Üzü yumuşaq olmaq asan idi onda, mən evladıydım. Ancaq indi mənə söykənirlər. Mən artıq divaram. Mənim kimliyimdən və mətinliyimdən, cəsarətimdən və kəskinliyimdən öndə gedən balalarım, mən əziz olan insanlar var. Bəlkə ona görə indi qədərəm, bilmirəm. Kiməsə bağışlamaq, onun ağrısın, qorxuram evladım çəkir. O olur, sərhədsizlik yaranır. Evladım bağışlayar. İndi düşmanlarıma evladım, İngiltərədən zəng gəlir, ana qurban olum sənə, ana qurbanın olum. Ana bağışla lazım deyir. Həm həyatım üçün qorxur, həm də o insanlara yazığı gəlir. Onun yaşında mən elə idim. Ancaq indi düşünürəm, bağışladım. O ləkə bəlkə mənə yapışmadı sağlığımda. Ancaq qızıma yoxluğumda yapışa bilər. Mənim ləkəm. Bəlkə indi deyirlər ki, tanıyırıq bu insanı. Ola bilməz, elə deyil. Ancaq mənimlə mənim düşmanlarım qurtarmır ki, mənim həyatımla. Ondan sonra mən evladlarımı, yaxınlarımı necə od qabağında qoyum? Cavab verəsi mənəm. Aydınlıq gətirən mənəm. Mən yoxam, o ləkələr qalacaq boz-boz mənim evladlarımın üstündə. Ona görə bugün mənə deyirlər, baş qoşma, mümkünmü baş qoşmamaq? Necə? Gedirəm, tavuk kimi. Eşki yandırmağa valla gözüm yok. Öyecek sonunda bir gün qədrini. Mən de bu sevgiye daha dözüm yok. Heç bilmirəm kimə deyim dərdimi. Eşki yandırmağa valla közüm yok. Ecey sonunda bir gün gettimi. Mende bu sevgiye daha dözüm yok. Sinem bulut kimi dolur boşalır. Ne baktı içimde kalır kocalır. Bilmek olmur neye ucalım. Ben de bu sevgiye, bu sevgiye daha dözüm yok. Bu eşkin elinden kaçabilirim. Sırrımı kimseye açabilirim. Kaçabilmirəm. Mən də bu sevgiye valla gözüm yok. Bu eşkin əlindən kaçabilmirəm. Sirrimi kimsəyə açabilmirəm. Başımı götürüp kaçabilmirəm.
bu sevgiye, bu sevgiye, bu sevgiye valla özüm yok. Daha dözülmüyor bu sevgiye, bu sevgiye, bu sevgiye, bu sevgiye, vallahi dözülmüyor, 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 dözülmüyor. Son sözünüzü, bugün için son sözünüzü, inşallah bundan sonra her zaman güzel sözleriniz seslenecek. Ama bugün olan son sözünüzü sizin kimi düşünen, sizin kimi şahsiyetli, sizin kimi siması bir olan insanlara ünvanlayasınız. Bu hayat mübarizesini necə devam elətdirsinler? Çok çetindi. Müxtəlif təbiyyətli insanlar var. Hər insanın öz həqiqəti var. Hər insanın əzablara dözmək sərhədi var. Düşünmürəm ki, mən haqlı olardım. Öz qüvvəmi kimdəsə görmək istəsəydim. Kiməsə məcbur eləsəydim mənim yolumu. Mübariz yolumu geçsin. Gücü çatmaz, qarğışiyası olaram. Mübariz doğulmaq lazımdır. Doğulmadınsa, sonra dərd insan mübariz eləyə bilməz. Dərd o xüsusiyyəti aça bilər. Düşman tələsdirə bilər. Sən kimliyini dərk eləyəsən. Ancaq mübariz olmaq bu məktəb deyil o. Bu qondarma deyil. Bu dərs deyil. Bu alfabet deyil. Bu içində olan Tanrıdan gələn iradədir. O da ki, hər insanda olur. Mən bir şey istəyərdim. Mən istəyərdim ki, insan dərd qurbanı olmasın. Və düşünməsin ki, bunu ilə hər şeyi qutardı. Üç yerdə insan aciz qalır. Bir türmədə, bir insan itkiləri olanda, yəni dünyadan köçmək
vaxtı gələndə, bəli, məqamı gələndə bir də ki deyirlər dərd ardı kəsilmədən üstünə aşağı yandı. Hətta belə anlarda da başını itirmə. Çətindir. Əncə başını itirmə. O da əgər yaradandan sənin qismətinə yazılıbsa, mətin olacaqsın. Yoxsa heç. Hal-hazırda bizi milyonlarla güneyli azərbaycanlılar seyr edir. Və onlar sizi nə qədər çox sevirlər, onu özünüz yaxşı bilirsiniz. Bilmirəm, güneydə olmuşsunuz, olmamışsınız. Amma sizə olan məhəbbət çox böyükdür, həddindən artıq böyükdür. Bugün o insanların haqqı var ki, sizin dilinizdən nələr seçsinlər. Güney Azərbaycanımız və Güney Azərbaycanda sizi sevən milyonlarla həmvətənimiz. Arzum var. Ürəyimi onların qarşısında mahnılarla boşaldım. İnanıram ki, onlar məni başa düşəcəklər. Mən səhnədə nakam bir müğənniyəm. Mən düşünürəm ki, nə vaxt olursa olsun, bu qismətimə yazılsa, demişəm, deyirəm və deyəcəm, məni eşidən insan, duyan insan, mahnılarımda təskinlik tapan insan, üz qırışlarımı mənə ayıb görməyəcək. Həyatımın qırışların, ürəyimin qırışların, özüm gizlətməyə qüvvətim olacaq. Göz yaşlarımı mənə bağışlasınlar. Heç vaxt ağlamıram, özgə taliyə ağlayıram. Ancaq onların qarşısında öz taliyəmə ağlayacaq. Və bu mənim qu-quşu mahnım olacaq. Bu mənim bəlkə də sonuncu dəfə, axırıncı yox, axırıncı da yox. Sonuncu dəfə mən istərdim ki, bəlkə də onların qarşısında mahnı oxuya-oxuya sağ olar. Çox minnətdarım. Çox sağ ol. Yəzə bilirsiniz, hansı mahnımı oxuyardım? Nəğmə dolu bir ürəyə torpağına baş əyərəm ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir, ey vətən, ey vətən. Çəməninə qonan şəhddən, dağlarından əsən mehdən. Doya bilmirəm, ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada doya bilmirəm, ey vətən. Nə bu vətən, nə də bu vətənin namuslu, qeyrətli evlatları heç vaxtı sizə nə doya bilməz, nə sizi unuda bilməz, nə sizin bu böyük sənətinizə göz yuma bilməz. Siz sağ olun, sizlər sağ olun. Sağollaşıram. Görüşmə ümidilə sizlərlə. Apar məni dərgahında.
hamımız bir yerde olmaq ümidiyle. Kurtar beni bu azabdan ilahim. Ocak çattım dudağımda ölümde. Senden uca söz olmadı.